Axşamınız xeyir, hörmətli həmyerlilərimiz. Bugün mənim efirə çıxmağa məcbur edən bir səbəb vardır. Bilirsiniz, aylar boyunca Rusiyada yaşayan Azərbaycan izmasını, Rusiyada yaşayan Azərbaycanlıları bütün Rusiya ictimaiyyəti qarşısında tamamilə biabır edən, Rusiyada yaşayan 2-3 milyon adamın arasında təxribat salan, insanları bir-birinə düşmən edən, fəaliyyət adı altında başımıza min bəlalar gətirən və bizi o dərəcəyə çatdıran ki, artıq Rusiya Ədliyyə Nazirliyində, digər dövlət orqanlarında belə artıq bizə allergiya ilə yanaşırlar. Bu təxribatçını, bu mən həmişə fırıldaqçı maşinik demişəm, fırıldaqçı maşiniki bir şəkildə çətin də olsa çox zəhmət çəkdik, ancaq onu Azərbaycana buradan göndərə bildik. Rədd oldu, getdi buradan. Amma biz Rusiyada yaşayan 3 milyonluq bir toplum olaraq hər bir Azərbaycanlının boynuna düşən, istər fərdi adam olsun, istərsə də ki, ictimai təşkilat rəhbəri olsun, ictimai təşkilat olsun, onun istər davranışı, istər də ki, fəaliyyəti elə bir şəkildə, elə bir çərçivədə olmalıdır ki, bu adamlar heç vaxt yaddan çıxartmalı deyirlər ki, istər istəməz millətimizi təmsil edirlər. Lakin buna baxmayaraq, bu fırıldaqçını buradan rədd eləməyimizə kifayət etmədi. Amma bu gün də bizim bir çox ictimai təşkilatlarımız, bir çox təşkilat rəhbəri, dırnağısında diaspora rəhbəri, dırnağısında deyirəm, çünki Rusiyada Azərbaycan diasporası yoxdur, olmaq şansı da çox azdır, bunu mən dəfələrcə demişəm. Dostlarımız, həmkarlarımız, o birinci dediyimlə Bakıya göndərilən zatdan fərqli olaraq səmimi olsalar da, amma ya işi bilməməzlikdən, ya diqqətsizlikdən elə bir səhvlərə yol verirlər ki, bu səhvlər də bizim Rusiyada bir icma olaraq, Azərbaycanlılar olaraq, xalq olaraq hörmətdən düşməyimizi, imicimizin get-gedə aşağı düşməsinə, bizə qarşı dövlət orqanlarında və ictimaiyyətdə aqressiya yaranmasına səbəb olur. Nədir bunlar? Bax, son günlər mən baxıram, bəzi təşkilatlarımız Saratov vilayətindəki vilayətinin qubernatoruna məktub göndərilir. Məktubun məqsədi nədən ibarətdir? Sən demə, Saratovda yol kənarında bir dənə kafe var imiş, onun da adı Arsaq imiş. Və bizim həmkarlarımız bir cəfərşanlıq göstərirlər, sanki hər kəs bir fəaliyyət göstərdiyini dünyaya bəyan etmək üçün, fəaliyyət göstərdiyini, mən də fəaliyyət göstərirəm demək üçün yarışa keçmiş kimi Saratovda Bakı yolunda, o yolun kənarında olan Arsaq kafesinin adı niyə Arsaqdır deyə qubernatora məktublar göndərirlər. Siz başa düşürmürsünüz ki, hər hansı bir müraciəti imzalayarkən siz milləti təmsil edirsiniz. Və o müraciəti alıb oxuyan o qubernatorun aparatındakı adamlar da baxıb deyirlər ki, bu millət gerizəkalıdır mı? Yəni, müraciətinizin bir hüquqi əsası varmı? Sizin Saratovun qubernatoru neynəsin ki, hansısa erməni tikdiyi kafenin adını Arsaq qoyub? Qardaş, siz də qoyun, Rusiyanın böyük şəhərlərini deyirəm, hər şəhərdə 40-50 Azərbaycan kafe restoranı var. Bunun 49-un adı Rus adıdır və qeyr məlum olmayan adlardır. Nə bilim, Amerika adıdır, İtalyan adıdır və s. San Marino'dan tutulmuş nəyə qədər. Siz də Qarabağ qoyun, Şuşa qoyun, Abşeron qoyun, Bakı qoyun, Şəki qoyun. Əlimizi tutan mı var? Yoxsa erməni filan yerdə Arsaq qoyub, bütün Azərbaycanlılar ura qubernatora məktub yazırıq. Ayıbdır bu elə şeylər, ayıbdır. Hətta biz hörmətdən salırsınız bu hərəkətlərimizinə, bu müraciətlərinə millət olaraq biz hörmətdən düşürük. Hələ bu da yetmir. Bundan da betər var yəni. Bir də görürsən ki, mən adını deməyəcəm, regionların birisində bir cəmiyyət sədri qubernatora məktub yazır ki, ermənilər filan festivalda köçəri rəqsi oynadılar, köçəri Azərbaycan rəqsidir. Yadaş, halınızı başınıza yığın. Erməni köçəri rəqsini Azərbaycan rəqsi kimi oynadırsa, sən də bir dənə musiqi kollektivi düzəld, köçəri rəqsini 5 dəfə ondan çıx oynad. Bu işin yolu budur, yəni bu işin təhri budur. Siz əgər diaspora deyilən fəaliyyətlə məşğul olmaq istəyirsə, bu işləri öyrənməlisiniz, bilməlisiniz. Ya özünüzü, nə özünüzü, nə milləti gülünç vəzifində qoymalı deyilsiniz. İndi baxıram, bizim təzə yaradılmış təşkilatlardan birisi
Yoxsa birileri Rusya prezidentinə, nə bilim, Rusya Mədəniyyət Nazirliyinə məktub göndərirlər ki, ermənilər Qarabağ haqqında kino çəkir. Qardaş, erməni Qarabağ haqqında kino da çəkəcək, hələ Qarabağda yallı da gedəcək. Gedir də. Yəni, Rusiya hökuməti ermənilərə Qarabağ haqqında hər hansı bir rejissora, hər hansı bir mövzuda film çəkməyə qadağan eləyə bilərmi? Siz bu məktubu yazarkən bir bunun nəticəsini fikirləşsəniz ki, bunun nəticəsi olmayacaq. Bunu cürüb atacaqlar və bir kəlmə deyəcəklər ki, et Azərbaycansı, bir kədən söz söyləyəcəklər, söhüş söyləyəcəklər, uje nadayeli, uje dastali. Əl çəkin bu işlərdən. Əgər ermənilərin Qarabağ haqqında film çəkməyini sizi qıcıqlandırırsa da, Rusiyada nə qədər istəyən pullu azərbaycanlılar var. Bizim saslayanımız azərbaycanlılar ermənilərini 3-ə qatlayar. Ayırsınlar 50 min dollar, milyarderlərimiz 50 milyon dollar pul. Hərəsində 5 milyon, 10 milyon. O 10 milyardın qarşısında nədir ki? Xocalı faciəsi haqqında elə bir film çəkilsin ki, o film də getsin, Oscar alsın. Bütün dünya ağlasın. Bunu indiyə kimi nə Azərbaycan hökuməti, nə Rusiyada yaşayan Azərbaycanlılar, zəngin Azərbaycanlılar və inteligensiyamız eləmədi. Erməni, amma erməni film çəkir, bunlar ermənidən şikayət yazmaqla öz borçlarını yerinə yetirmiş hesab edirlər. Əl çəkmək lazımdır bu işlərdən. Bu şikayətçilik bizi alçaldır. O məktəbdə ki, bir zəif uşaq olur, görürsən, qaçır iki gün dəqiqədən bir, anasının əlində, mama, məni abijat edirlər, məni incidirlər, ana. Ona bənziyirik biz ona. Hər kəs öz yerində, öz imkanları daxilində konkret proqram üzrə, məqsəd yönlü şəkildə effekti olan tədbirləri həyata keçirsin, heç kimlə də şikayət eləməsin. Qoy erməni səninlə şikayət eləsin. Ayıbdır bu işləri, buraxın bir dəfəlik. Bu fəaliyyət deyil, bu utanc verici əməllərdir. Bu milləti aşağılayan əməllərdir. Ya prezidentə, ya Rusiya hökumət dairələrinə o vaxt müraciət eləyərlər ki, ən istisna şəkildə, ən istisna hallarda. Yoxsa erməni orada atlandı şikayət, erməni burada oynadı şikayət, erməni burada sallandı şikayət. Ayıb da xıqtarın bu işləri. İndi bunları hər halda mənim dostlarım anlayacaqlar. Mən başa düşürəm ya. Bu bizim regionlarımızda olan ictimai təşkilatlarımız, istər Moskvada, istər regionlarda. Deyərsiniz ki, qardaş, gedin Rusiya televiziya kanallarına çıxın, Xocalını göstərtirin, Xocalı vaxtında Xocalı tədbirlərini göstərtirin, Xocalı haqqında danışın. Məsələn, Tatarıstanda bunu Lelnagorsk şəhərində Ramiz Məmmədov çox belə, necə deyirəm, ciddi bir adamdır, sakit bir adam, işinlə əməl, amma konkret işlə görür. Hər il Xocalı faciəsini şəhər televiziya kanalına çıxardır. Siz də çıxartdırın. Qoy erməni nə qədər siz şikayət eləsin. Kitabları buraxdırın. Monografiyalar buraxdırın, universitetdə konferanslar keçirdirin, dəyərli masalar keçirdirin və s. siz də bunları eləyin də. Əlinizi tutan mı var? İndi deyəcəksiniz ki, yox, bizim buna imkanımız yoxdur. Nə millət bizə kömək eləmir, nə hökumət bizə kömək eləmir. Hə, burada haqlısınız, burada mən bizə şey deyə bilmərəm. İmkanın yoxdur, onda heç eləmə. Heç eləmə görə sənə heç demir, indi həkimdə deməyib. Amma imkan çatdığın qədər elə. Amma bu şəkildə fəaliyyət xatirinə belə bir dırnaqçı fəaliyyət göstərəndə siz millətimizi Rusiyada hörmətdən salmış olursunuz. İndi çox vaxta bir ritəm danışırıq. Ümumi nədir? Azərbaycanlılar İttifaqı yaratmaq istəyirlər. Hələ qeydiyyatdan keçməyib. Burada bir qrup insan cəmləşib. Azərrus var, köklü qalıb orada. Orada bir qrup insan var. Bu yanda keçmiş vaxtın davamı olan Azərbaycanlılar Liqası formalaşmaq istəyir. Hə, bunları hamı da birlikdən danışır. Yəni, bu Rusiyada heç bir millətin 150 millət var, heç bir millətin 2 dənə federal təşkilatı yoxdur. Azərbaycanlarsa bugün 3-ünü yaratmaq iddiasındadır. Niyə qardaş, siz Çitaysınız, Hindistanlısınız, nə qədər siz, necə millətsiniz ki? Niyə bizim də bir təşkilatımız olmalı deyil? Hə, yaxşı, olmur. Olmur da olmur. Amma onda gəlin elə davranaq ki, heç kəsi aşağılamasın. Heç kəsi təhqir eləməsin. Heç kəsi qıcıqlandırmasın. Hər kəs öz sahibi bir istiqaməti götürsün, o sahədə öz işlərini görsün. Buna nə deyirsiniz? Amma bir ay bundan əvvəl baxdım, bir materiallar getdi. Bizim axsaqqallarımız, hörmətli professorlar.
Kəmran Üstəmovu və Fazil Qurbanovu aşağılayan, siz qocasız gedin işinizlə məşğul olun deyə bir yazın, bir məqalə çıxdı. Bu, biz gələcək nəsillərə, gənclərimizə bunu mu nümunə göstəririk? Ayıb deyilmi? Bunun üstündən keçdi, dedi, yaxşı, indi yazıblar, yazıblar, bir deləməzlər hər halda. İndi mən dünən görmüşəm, 15 gün bundan əvvəldə həm müsavatda, həm də ki, minval aldı həm Rusçu, həm Azərbaycanca bir dənə məqalə çıxıb. Fəlakət, qardaş, fəlakət. Yəni, bu məqalənin adı bilirsiniz nədir? Füzuli Məmmədov Rusiya Azərbaycanlılarını padvaldan 5 ulduzlu otelə necə çıxartdı? Mən bu məqaləni xırdalamayacağım. Çox dərinə getməyəcəm. Bu məqalə bir ayıbdır. Həm Füzuli müəllimin özünə ayıbdır. Həm bizə icma üçün ayıbdır. Onu yazanı mən demirəm. Onu yazanı 200 dollarını alıb, ağlına gələn oraya yazıb. Azərbaycanın tarixini də tərsinə yazdılar. Bir şey deyə bilmədik. İndi də 30 illik cəmisi burada bir diaspora, icma tariximiz var. Bunu da təzdən yazmaq istəyirlər. Çox təhrif olunmuş şəkildə, yalan planlarla dolu, cəfəngiyyatla dolu, başqalarını aşağılayaraq, illər boyunca Rusiyada Azərbaycan icmasında ictimai işlərdə xidməti olmuş bütün insanları yox sayaraq ki, birisi gəlib, birilərini zirzəmdən, padvaldan 5 ulduzlu otelə çıxardı. Amma ədalət xəttini demək istəyirəm ki, 99-cu ildən bəri Azeros deyilən təşkilatın, Azerosun bütün tədbirləri, ay onu yazan yoldaş, bütün tədbirləri prezident oteldə keçib. Nijni Novqorodda bütün tədbirlər Gerbov zalda və Kremlin sarayında keçib. Qonaqlarımızı da 5 ulduzlu otellərdə qarşılayıb yola salmışıq. Əgər Füzuli Məmmədovun ətrafına yığışan adamlar həyatlarında birinci dəfə Füzuli Məmmədovun hesabına 5 ulduzlu otel görüblərsə, bəziləri deyirəm. Bu demək deyil ki, orada yazılanlar həqiqətə uyğundur. Yəni, bu bir aşağılamadan başqa. Bu bir bizim icmamızın içinə yenidən bir-birinə qarşı küskünlük, bir-birinə qarşı aqressiya. Olan qalanında parçalayıb, olan qalanında bir şey qalmayıb. Parçalamaqdan başqa bir şey deyil belə yazılar. Mən dedim bayaq, Füzuli Məmmədov çox xidmətləri olan bir adamdır, bir Azərbaycanlıdır. Yəni, bir Azərbaycanlı bir yetimə bir qismət çörək vermişsə də, boynumuzda onun haqqı var. İndi bir-iki dənə məqaləyə görə biz onu sıfırlamaq, ya da ki onu necə deyirlər, gözdən salmaq kimi bir qətiyyən bir məqsədimiz yoxdur, ola da bilməz. Amma belə məqalələr bizim birliyimizə qoyulmuş bombadır. Birliyimizin altına gələcək birliyimizi, bəlkə də nəzərə olaraq, bəlkə oldu, qurula biləcək hər hansı bir birliyin altına indidən qoyulmuş bombadır və bu şəkildə nə qədər belə məqalələr, belə yazılar var, bu cürə təbliğat var, bizim birliyimizdən söhbət gedə bilməz. Ona görə də mən Füzuli müəllimə xahiş edirəm. Bu yazıları oxumayıbsə bir də oxusun və göstəriş versin onu yazan adamlara. Bu iki məqalənin ikisi də mətbuat səhifəsindən çıxarılsın. Nə qədər tez çıxarılsa bir o qədər yaxşıdır. Biz bu hadisəni bir rusca desək Несчастный случай на производстве, istehsalatda olan bir qəza kimi qəbul edirik və ümid edirik ki, Füzuli müəllim tez yerinə bunun tədbirini görəcək, bir daha bu yöndə, bu pafos dolu, bu reklam dolu, bu yalan dolu, yəni Lenin yaşayırdı, yaşayır və yaşayacaq ambisiyalı şuarınla doldurulmuş bu iyrənç məqalənin tezliklə mətbuatdan götürülməsini Füzuli müəllimə xahiş edirəm. Ümid edirəm ki, hər kəs mənim bu dediklərimlə heç kimi nə aşağılamaq, nə tənqid eləmək, nə təhqir eləmək, nə heç kimi qıcıqlandırmaq fikrini məqsədən demirəm. Səmimiyyəm dediklərimdə
Bəlkə biraz sərt danışıram. Bu mənim sadəcə olaraq üslubumdur. Hər kəs mənim dost kimi, qardaş kimi dediklərimi qəbul eləsin və nəticə çıxarsın. Gecəniz xeyirə qalsın.